Ceyhman, bir məsələni də sizdən öyrənmək istəyərdik. Azərbaycan son illər xüsusilə də Türkiyə və İsrail arasında münasibətlərin daha da qaydaya salınması tənzimləməsində bir vasitəçi qismində iştirak edib. Türkiyənin İsraildə səfirliyi də artıq təyin olunub və eyni zamanda yeni təyin olunan İsrail baş naziri Netanyahu da bu yaxınlarda Birləşmiş Ərəb Əmirlikləri və vəzifəyə gəldikdən sonra ilk səfəri olacaq. Eyni zamanda Azərbaycan prezidenti də həmin ölkədə Birləşmiş Ərəb Əmirliklərində səfərdədir. Sizcə bunu əlaqələndirmək mümkündürmü? Bunun bəs səbəbi nə ola bilər? Onu qeyd etmək lazımdır. Mən bir daha onun üzərində dururam. Bizim bir neçə gün bundan əvvəl qonaqlarımız vardı parlamentdə Səudiyyə Ərəbistanından. Mən istəyirəm bir fakt əsasında danışım. Bugün Azərbaycanın həyata keçirdiyi xarici siyasət o dərəcədə peşəkarlıqla aparılır ki, bugün Azərbaycan həm vasitəçi kimi rol oynaya bilir, həm də ayrı-ayrı istiqamətlərdə bir fəal siyasət həyata keçirməyə bacarır. Yəni bizim siyasətimizdə biz bütün dövlətlərlə normal münasibətlərin qurulmasında maraqlıyıq. Və bugün sizin dediyiniz aspektdən, bəli, bu yaxınlarda Azərbaycanın İsraildə səfirliyi açıldı. Eyni zamanda Türkiyə-İsrail münasibətləri normallaşdı. Bu çox önəmli bir məsələ idi və hesab edirəm ki, burada Azərbaycanın, Türkiyənin, İsrailin birgə əməkdaşlığı və fəaliyyəti də bu prosesə öz töhfəsini verdi. Və burada digər vacib bir məqam ondan ibarətdir ki, son illərə qədər Ərəb ölkələrinin İsraillə münasibətlərində kifayət qədər problemlər var idi və bunun da kökündə bir sıra səbəblər dururdu. Amma artıq Ərəb ölkələri yavaş-yavaş İsraillə münasibətlərini normallaşdırırlar və burada öz münasibətini normallaşdıran son dövrlər ölkələrdən də biri Birləşmiş Ərəb Əmirliyidir ki, o bugün İsraillə münasibətlərini normallaşdırır və qarşılıqlı səfərlər var, əlaqələr var. Bu baxımdan, yəni son dövrlər Türkiyə ilə İsrailin münasibətlərinin normallaşması, eyni zamanda Birləşmiş Ərəb Əmirliyi ilə İsrailin arasında münasibətlər, Azərbaycanın uzun illərdən sonra müəyyən bir zəmin və proses öz axarında getdikdən sonra İsraildə səfirliyini açması və bəli, sizin də qeyd etdiyiniz kimi Birləşmiş Ərəb Əmirliyinə bu səfərlərin edilməsi, yəni həm cənab prezidentin, həm eyni zamanda İsrailin baş nazirinin və eyni zamanda bu proseslərdə bugün biz baxanda əvvəlki dövrdə Türkiyənin də bir sıra Ərəb ölkələri ilə xarici siyasətdə problemləri vardı və bugün bu münasibətlər də normallaşır və biz deyə bilərik ki, bugün burada birgə biz fəaliyyəti müşahidə edirik. Yəni o mənada ki, baxın, bu bir xarici siyasətdə, regionda baş verən hadisələrdə həm yeni yaxınlaşmanın təzahürləridir, əməkdaşlığın gücləndirilməsinin önəmidir. Çünki yenə də indi biz bu proseslərə baxanda həqiqətən 2023-cü ildə bölgəmizdə proseslərin kifayət qədər gərgin olacağı görsənir. Çünki İranla bağlı proseslər gedir, qeyri-müəyyənlik var və bu baxımdan region ölkələrinin, yəni təkcə burada İran faktoru deyil, ümumiyyətlə bir sıra proseslərə biz baxanda region ölkələrinin əməkdaşlığı önəmlidir və bu baxımdan, yəni bölgədə bugün ən belə bu prosesdə fəal olan ölkələr, yəni İsrail məlumdur, Türkiyə və Azərbaycan və Birləşmiş Ərəb Əmirliyi də eyni zamanda kiçik ölkə olmasına baxmayaraq, bu da bir sıra istiqamətlərdə çox fəal siyasət həyata keçir. Hesab edirəm, bu səfərlər məqsədlidir, bu səfərlərin arxasında müəyyən planlar var və bu səfərlər nəticəsində də yeni əməkdaşlıq imkanlarını biz görəcəyik və yeni bu istiqamətdə addımlar da təbii ki, atılacaq.